Bakının Səbail rayonu, Badamdar qəsəbəsinin birinci yaşayış massivi ərazisində yerləşən evlərin birindən 5 nəfər meyit tapılıb. Meyidi tapılan şəxslərdən biri ev sahibi, digərləri isə evə gəlmiş qonaqlardır. İlkin ehtimala görə onlar dəm qazından boğularaq vəfat ediblər. Bunlar 16 yaşlı Atilla Rəşadoğlu Əliyev, 17 yaşlı Lətif Rəşidoğlu Əliyev, 21 yaşlı İnkişaf İdrisoğlu Allahverdiyev, 24 yaşlı Şakir İdrisoğlu Allahverdiyev və 46 yaşlı Natiq Faiqoğlu Səfərovdur.